Vaxtsız gedişinle dağ çektin bizə. Arzımız puç oldu, yaş doldu gözə. Sinem meydan oldu alova, közə. Günüm cehennemden biterdi ana. Sensiz necə çekim bu dərdi, ana. Dünyanı tərk edib gedən o andan, kaş ola xəbərin ciyər parandan. Çıxa bilməyirəm bu kör dumandan, görüm bu durduğum nə yerdi ana. Sensiz necə çəkim bu dərdi, ana. O vaxtdan qaçaqdı yuxu gözümdən, anam uzaq düşüb axı gözümdən. Sən gedəndən çoxu düşüb gözümdən, tanıdım namərdi, mərdi, ayana. Sensiz necə çəkim bu dərdi, ana. Rəşad, 100 il keçsə yaran sağalmaz. Anasız biləsən günün ağ olmaz. Mənə deyirlər ki, ağlamaq olmaz. Bəs neynim? Ürəyim dəmirdi. Ana, sensiz necə çəkim bu dərdi, ana? Sensiz necə çəkim bu dərdi, ana?